Qızılcıya yoluxma sayında 2023-cü ildə digər illərlə müqayisədə artım var. Təkçi Azərbaycanda deyil, bütün Avropada proses müşahidə olunur və bu hal Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən öncədən proqnozlaşdırılıb. Yayılmanın səbəbi 2020-ci ildə dünyada tüyğan edən, heç bir sərhəd tanımayan koronavirus infeksiyasıdır. Çünki COVID-19 pandemiyası qızılca, suçiçi, məxmərəy viruslarına qarşı peyvəndlənmə yarışına təsadüf edib. Ona görə də bəzi sahələrdə tətbiq edilən məhdudlaşma bu məsələyə də təsirsiz ötüşməyib. Qapanmalar peyvəndlənmənin gecikməsinə, sonda isə bugünkü vəziyyətə çatdırıb. Təbibin məlumatına görə yoluxma daha çox məktəb və bağça yaşlı uşaqlar arasında üstünlük təşkil edir. Virus mənşəli qızılca xəstəliyi uşaqlıq dövrünün infeksion xəstəliklərindən hesab olunur özü-sağalan xəstəliklər qrupuna daxildir. İlkin göstəricisi qızdırmadı. Qızılca öncə bədənin müəyyən nahiyələrində, sonra isə bütünlüklə bədəni əhatə edən səpkilərlə müşahidə edilir. Lakin qızılca sadəcə səpkidən ibarət bəsit infeksion xəstəlik deyil. Bir sıra hallarda yoluxmuş şəxslərdə xəstəliyin ağırlaşma halları baş verə bilər. Bunlara pnevmoniya, orta qulağın iltihabı, bağırsaq məhşəli ağırlaşmaları, ensefalit, menenqit və s. aiddir. Bu virus hətta ölümdə səbəb ola bilər. Xəstəliyə şübhə yaranarsa, həkimə müraciət etmək mütləqdir. Viruslu xəstələrə özbaşına və ya təyinsiz antibiotik müalicəsi yol verilməzdir. Antibiotik yalnız ağrılışmış xəstələrdə ikincili bakterial infeksiya şübhəsi olduqda təyin edilir. Təbibdən bildirilir ki, qızılca xəstəliyi aşkarlanan şəxslər təyibin tabeli tibbi müəssisələrində fəaliyyət göstərən yolxucu xəstəliklər şöbələrinə yatırılaraq müalicəyə cəlb olunurlar. Müalicə xərcləri icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində ödənilir. Bakı şəhəri üzrə 17, Sumqayıt şə şəhər üzrə 2 regionlarda 48 yoluxucu xəstəliklər şöbəsi fəaliyyət göstərir. Çarpay sayı cəmi 1400-ə qədərdir. Bu günə olan məlumata əsasən bütün regionlar, Sumqayıt və paytaxt ərazilərində yoluxma sayıları nəzarət altındadır. Yoluxucu xəstəliklər şöbələrində kifayət qədər boş çarpaylar, ağırlaşma hallarının idarə olunması və ehtiyac yaranan hallarda xəstələri tibbi xidmətlə təmin etmək üçün bütün resurslar mövcuddur. Məlumatda o da bildirilir ki ki bu günə kimi ağrılışma halları ilə müraciət edən xəstələr qızılcə lehinə peyvənd olunmamış şəxslərdir. Xəstəliyə yoluxmadan baş verə biləcəyi ağrılışmalardan, fəsaddlardan qorunmaq üçün isə ən effektiv profilaktik üsul peyvəndlənmədir. Virusə lehinə 2 doza QIPEVİN peyvənd edilir. O, körpələrə eləcə də bəzi yetkin şəxslər istisna olmaqla 55 yaşınaadək hər kəsə vurula bilər. İnsanların təxminən 93 faizi 1 dozadan, 97 faizi isə 2-ci dozadan sonra immun hesab olunur. Peivənd qızılca ilə əlaqəli ağrılışmaların və qızılcada yaranan ölümün qarşısını alır. Valideynləri ən çox narahat edən məsələ vurulacaq vaksinin hər hansı başqa fəsaddlara səbəb olmasıdır. Lakin vurulan vaksin təhlükəsizdir. Düşünüldüyü kimi, az yaşlı uşaqlarda peyvəndlənmədən sonra autizm və digər ağrılışmaların baş verməsi ilə bağlı narahatlıq əsaslısızdır. Belə ki, dünya ölkələrində aparılan araşdırmalar Autizm və qippein peyvəndində arasında heç bir əlaqənin olmadığını təsdiqləyib. Peyvəndlənmədən yayınıma uşaqlar kimi hamilə qadınlarda da təhlükə törədə bilər. Fəsadlar isə vaxtından əvvəl doğuş, az çəkili körpənin dünyaya gəlməsidir. Qeyd edilən nəticələrlə qarşılaşmamaq üçün qızılcıya qarşı immuniteti olmayan qadınlar hamiləlikdən ən azı 4 həftə əvvəl Bir doza qepyin peyvəndi vurdurulmalıdır. Qeyd edək ki, ölkəmizdə qızılca xəstəliyinə son illər ərzində yoluxma nadir hallarda qeydə alınıb. 2003-cü ilə qədər ən yüksək yoluxma 2018-ci ildə olub. Bu da daha çox 40 yaşdan yuxarı əhali arasında müşahidə edilib və dövlət tərəfindən təqvimləndən kənar peyvənd kampaniyalarına başlanılıb. Unutmayın ki, peyvəndlər təhlükəsizdir. Bir çox effektiv müalicəsi olmayan xəstəliklərin profilaktikası məhz peyvəndlərlə mümkündür.